Hər kəsi YouTube kanalımda xoş gördük. Deməli, bugün də Budapeştdən sizi salamlayıram. Mənim hələ də Budapeştdə olan 3 ayım davam edir və istirahat günlərimdən biri olduğu üçün sizin üçün yenidən vlog çəkməyə qərarını aldım. Bugün də Budapeştdə sizinlə maraqlı bir gün keçirmək ümidiylə. Bundan əvvəlki videolarımda demək olar ki, danışmamışam, amma istəyirəm bu videoda bacardığım qədər kompleksləri üstündən atım və belə getdik, görüşək. Belə gedirik. Gəzməyə davam edirik və burada maraqlı görüntü olan yerlər. Bu tərəfdə biz yaxın körpü, yandıdan tərəfdə körpü də peşdə tərəfdədir. Maraqlı da çox qəsələn. Yəni, görüntüsü bu da peşdə çox qəsələn. Bu arada belə, arasız polislər var. Cəhət, belə sarı, tren bileyim, nə deyiləm, vagonlar var. Qəşəng də gələn. Hello. Hər gözə salam. Niyə kirə qədər bir salam deyirsən? Nə biləm, demişdim, mən sizə danışa bilmirəm. Belə, Budapeşt davam edir. Arxamda da gördüyünüz sarı vagonlar keçir. Buranın ən sevdiyim görüntüsüdür, sarvalı. Yəni, belə. Burada bir yer var, üstündə has falan var, həm o yüzden. Bura çıxmaq istəyirəm, görüntüsü maraqlıdır. Davam edək. Deməli, belə. Burada gördüyünüz, burada bir ada kimi bir şey var. İstəyəm, oraya girmək baxıqlarda haç var, necə bir haçdır. Böyük günlə qədər də görəcəsə olmaq. Bura qalmaq istəyirəm. Adı buranın mənzərəsində göstərək qalmaq istəyirəm. Çox bir xəyətləyir. Bunlar burada səhətlə çəkilsəm bilər. Gəl. Bizdə belə bir video çəkək. Görün, çəkək. Bir də qəyətləyir. Görün, çəkək. Deməli, belə. İçəri gedirik. Belə. Maraqlı görüntüsü var. Hələ da bunlar turistlərdir. Bunun olduğu üçün görmək istəmirəm. Nə qədər var. Xristiyanların ruhu girişli olan bir adasında. Bunu maraqlıdır. Özüm yavaşlanırsam, çünki bura kilisəm sayılır, nə sayılır? Bunlar ne? Burada bunlar kodur. Pankatik de alıp düşerim içine. Hello.
sayısı çok da. Bu da onlardan biri. Soyuk. Böyle. Tabii. Bayanlı. Şiir var. Bunlar. Bunlar da. Ne? Yeniden ne? Hadi. Hadi. Ve yavaş yavaş kalkmışız, zirvelerdeyiz. Nereden gidiyoruz? Nereden geliyoruz? Önemli bile. Sizi bayağıdan çıkıp bitirmediğim yeri göstermek istedim. Böyle bir abilerdi, ağızlarına gelen dikimler. Burada bir heykel var, elinde de haç tutup sağ olsun. Bir de bu tarafı gör. Burada da yazılar var. Şehir buradan çok geçen görmüştük. Gezmeye devam edelim dostlar. Yoruldum. Yukarı kalktım. Biraz terapi edelim. Daha sonra devam edelim. Ben sevginin meclisesiyem. Havalı eşk nağmesiyem. Her derde derman olsam da onun heştesiyem. Ben sevginin fikrimizi yayındırırlar kardeş. Onun kestesi yan. Ele bir ki gövde gizlenip ne olmadı ne de tebim. Bu dünya altı sola. Yine ben dedim. Yine sinirleyen. Sinirleyen ben yerine. Burada da mayalı bir heykel var. Bu şehir hakikaten de heykellerle doğdu. Sayısı hesapsız heykel var bu şehir. Burada da mayalı bir yer var, mekan var. Hızıma gir. Burada yürek. Mesela bir şiir var. Anlaşımız yoktu. Bir şiir var. Burada yürek ya. Böyle bir yer. Görüntüsü mü aradı? Perdeli. Maraması da bu. Geldik. Yukarı kalkmak istiyorum. Burada eskalatör var. Kalkır. Kalktı yukarı. Bayağı yukarıda. Şey, heykeller var.
Baxın, dediğim kimi burada fərq edir. Yeni yerlərdən var. Bundan boyutu tutarım söyleyemem. Niye vaxtını geçiyorsun? Yolla mənim sizi izleyilir burada. Burada yok. Bu yol duyarlayayım. Bak bu işini gör. Bak bu da bir yolum. Burada ne var? O iki olan. Ve böyle dostlar, buradan da indi nece düşeceğimi düşünürüm ilerkenlerden. Buralar çok geçer. Bu parlamenti sizin için bulur ama yakından dövüşün takip edin. Devam edelim. Burada da bir kilise var. Adına olan kesin. Muhteşem parlament. Bir kafe manzara. Sema Rose Garden. Bu da parlament. Salam. Salam. Ve böyle bayağıdan yola çıkalım adaya. Yine hayat diye çatıram. Bu gördüğünüz hemen adadır. Dört tarafı su. Bir bak. Böyle artık adaya giriş ettik. Adanın girişinde böyle bir futbol meydan taşı var. Ve havalarda da muhteşem futbol gelir. Muhteşem futbol gelir. Muhteşem, muhteşem. Ben tanıyanlar da bilir ki futbolu bir ayrı seviyorum. Bu arada beşler. Her taraf ben. Samsung firması var. Ve yavaş yavaş vlogumuzun sonuna geldik. Çatmak istiyorum. Biraz da buralar çekeyim. Bura vlogum. Diğer vlogumda göstermiştim. Buranın meşhur pazarı. Çok dövüldü. Çok meşhur. Burada bu dışarıda bizim evin olduğu dışarı. Böyle. Və nəhayət qayıtdıq öz məhəlləmizə. Videonu əgər bura kimi izləmişsinizsə çox təşəkkür edirəm. Mənə çox soyuqdu. Sağ olun. Növbəti vlogda görüşərik. Özünüzə yaxşı baxın. Bye bye.